Salam. İctimai televiziyanın efirində İlkin Manafovla Biznes Azərbaycan verilişində xoş gördük sizi. Bugün dünyada və Azərbaycanda olan iqtisadi proseslər, sahibkarlıq fəaliyyətinin aparılması üçün lazım olan alətlər barədə sizlərə məlumat verəcəyik. Bugün Biznes Azərbaycanda biləcəksiniz. Köhnə avtomobillər 2000 manat edək bahalaşdı. Qiymət artımı davam edəcək. Evlərini sığortalatmayanlar cərmələnəcək. 1000 manatla hansı biznesə başlamaq olar? İnternet üzərindən pul qazanmağın yolları. Trend yol sifarişləri birbaşa Azərbaycanda. Bu, bazara necə təsir edəcək? Azərbaycanın avtomobil bazarında yeniliklər baş verir. Artıq yaşı 10 ildən yuxarı olan avtomobillərin ölkəyə idxalında məhdudiyyətlər həyata keçirilir. Bu yenilik avtomobil bazarına necə təsir edəcək? Sözü gedən məsələləri müzakirə etmək üçün Avtomobil Dilerləri Assosiasiyasının icraçı direktoru Eyyub Əliyevi studiyamıza dəvət etmişik. Eyyub müəllim, salam. Salam. Biznes Azərbaycan verilişində xoş gördük sizi. Yaşı 10 ildən artıq olan avtomobillərin ölkəyə gətirilməsinə artıq məhdudiyyətlər tətbiq edilir və bu, əlbəttə ki, avtomobil bazarına hansısa mənada təsir edir. Necədir bugün Azərbaycan avtomobil bazarı? Azərbaycan avtomobil bazarı bildiyiniz kimi son illərdə eniş var idi. Azərbaycana qonşu ölkələrdən və bəzi digər avtomobil istehsalçısı olan ölkələrdən köhnə avtomobillərin gətirilməsi prosesi var idi. Yeni avtomobil bazarında onda eniş var idi. Bəli, bəli, yeni avtomobil bazarında eniş var idi və avtomobil parkımızın köhnərməsinə doğru addımlar gedirdi. Bilirsiniz ki, bizim Azərbaycanın avtomobil parkının 80%-dən çoxu 10 ildən yuxarı olan avtomobillərin payına düşür və 30 yaşı 30-dan yuxarı olan avtomobillərin faiz nisbətini biz mətbuatda hər gün izləyirik. Bunun da faiz nisbəti çoxdur. Və bu, əlbəttə ki, həm təhlükəlidir, həm ekoloji nöqtəyi nəzərindən ziyandır, enerji sərfiyyətinə zərbə vurur. Bəli, təkcə yaşı 40 ildən yuxarı olan avtomobillərin faizi 8% təşkil edir bizim avtomobil parkımızda və bu artıq avtomobil parkının acınacaqlı durumda olduğunun bir siqnalı idi. Bu son qərardan sonra avtomobil bazarında yəqin ki, yeni avtomobillərin alışında bir artım var. Elədimi? Son qərara kimi bizim bir çox qərarlar biz izlədik. Hər 2021-ci il fevral ayında ölkə başçısının Azərbaycan 2030 adlı bir sərəncamı oldu və bu sərəncamın sosial-iqtisadi inkişafa dair prioritetlər və onun 5-ci bəndi yaşıl ətraf mühit bağlıydı və bu yaşıl ətraf mühitlə bağlı bir çox addımlar atırdı avtomobil sektorunda. İlk öncə elektrik və hibrid avtomobillərə olunan güzəşlər. Bəli. İstər gömrük, istər vergi, istər kredit məsələlərində bank faizlərinin aşağı salınması və artıq siz qeyd etdiyiniz son qərar, hansı ki baş nazirimiz mart ayının 29-unda imzaladı. Bu qərar artıq bu mərhələnin davamı idi. Bəs hal-hazırda avtomobil bazarında tələbat nəyə var? İnsanlar daha çox hansı növ avtomobillər almaq istəyirlər? Əslində, tərabət həmişə Azərbaycanda son illər biz də müşahidə edirik. Hündür maşınlara, biz terminləndisi crossover və SUV-lərə. Bizim yollarımız çox səliqəlidir. Niyə bu tələbat yaranır? Səbəb nədir sizə? Səbəbi, belə deyək də, biz bunu araşdıranda, marketoloqlar bunu araşdıranda biz belə bir şeyə gəlib çıxırıq ki, hündür maşın sürmək müəyyən insanlar özlərində müəyyən status yaratmaq, müəyyən fikir formalaşdırmaq məqsədi ilə istəyirlər maşınları böyük olsun, hündür olsun, amma biz Avropa ölkələrinə baxdıqda görürük ki, böyük iş adamları kiçik maşınlardan istifadə edirlər. Yəni ki, bizdə də bu tendensiya müəyyən bir müddətə aradan qalxacaq. Son qərar qiymətlərə necə təsir edə bilər? Ümumiyyətlə, bu dəyişikliklər avtomobil qiymətlərinə təsir edə bilərmi? Son qərardan sonra biz bazarı müşahidə etdik və son iki günün müşahidələrini mən sizə qeyd edeyim. Qərardan öncəki qiymətlərlə indiki qiymətlər arasında 15-20% artım biz hiss edirik köhnə maşınlarda. Söhbət ikinci əl maşınlarda. İkinci əl buraxılış yeri 10 ildən yuxarı olan avtomobillərdə biz bunu müşahidə edirik. Hətta mən bir şeyi qeyd etmək istəyirəm ki, qərar çıxdığı dönəmdə elan saytlarında olan avtomobillərin bəziləri satışdan çıxarıldı
və artıq 2 gündür biz onların yenidən satışa qayıtdığını müşahidə daha baha qiymətləri eləyirik. Əlbəttə ki, daha baha. Məsəl üçün, buraxılış yeri, məsəl üçün, 2012-ci il olan bir haftana bir ay öncə 12 min manat dəyərində hansısa bir elan saytında yerləşdirilmişsə, bugün biz onu 13.500-14.000 manata görürük, müşahidə edirik. Amma mən sizə onu da qeyd edeyim və verilişimizin izləyicilərinə onu qeyd edeyim ki, bu süni artımdır. Bu, müəyyən işbazların ortaya çıxartdıqları süni artımdır və bu süni artıma aldanmaq, buna getmək olmaz. Amma bazar iqtisadiyyatı biraz süni anlayışını aradan çıxartmış olur. Çünki əgər tələb varsa, təklif ona görə tənzimlənir və ya tam əksinə. Biz inanırıq ki, tezliklə tələb-təklif qanunu bu süniliyi tamamilə aradan qaldıracaq. Mütləq, əlbəttə ki, bunun yönümündə biz bir qurum olaraq, bir assosiasiya olaraq biz də işlər görürük. Bizim əsas bir təklifimiz odur. Yəqin ki, yaxın dönəmlərdə bir aidiyyatı qurumlar da bunu nəzərə alacaqlar. Biz bilirik ki, elektrik və hibrid maşınlara bank faizi ilk ödəniş 10 və 20% nisbətindədir. Yəqin ki, yeni və benzinlə işləyən avtomobillərin də bank faizlərinin ilkin ödənişləri haradasa 10%, 15% civarına düşsə, artıq bu məsələ tamamilə həllini tapır. Biz əslində avtomobili yalnız status, yalnız hərəkət vasitəsi kimi deyil, həmçinin yeni trendlər yaradan məhsul kimi də görürük. Biz bilirik ki, dünyanın ən böyük şirkətləri avtomobillər inkişaf etdikcə formalaşırlar. Urbanizasiyaya birbaşa avtomobil təsir edir və s. Bəs bu son dəyişikliklər, əsasən də elektrik avtomobilinə keçid, bazarda hansı yeni trendlər formalaşdırır? Bazarda artıq trend formalaşıb, artıq belə bir trend var ki, hamı elektrik və hibridə keçmək istəyir və bununla bağlı biz müşahidə edirik artıq ölkəyə gətirilən təkcə rəsmi dilerlər tərəfindən yox, həm də fərdi şəxslər, fərdi boz dilerlər tərəfindən də gətirilən avtomobillərin sayında ötən illə müqayisədə artım var. Amma bunun tam artması, siz dediyiniz kimi tam trendə düşməsi üçün infrastrukturun formalaşması mütləqdir və biz bugün burada vəziyyət necədir? Burada vəziyyət belə deyək də, hal-hazırda məndə olan son məlumata görə ölkə ərazisində 60-dan çox elektrik doldurma məntəqəsi var. Bakı və Bakı ətrafı bölgələrdə. Amma bu evlərdə olan elektrik doldurma məntəqələri burada nəzərə alınmır. Yox, yaşayış binalarında, parklarda. Hətta mən sizə bir şey deyim, yaşayış binalarında bizə son verilən məlumatda yeni inşa olunan yaşayış binaları artıq onların dayanacaqlarında elektrik doldurma məntəqələrinin də inşasını nəzərdə tutub bir çox böyük layihələr. Bu ekoloji trend və yaxud avtomobillərin belə asanlıqla bir istiqamətdən başqa istiqamətə ucuz və ekoloji təmiz getməsi, bu yeni ticari formatlar yarada bilərmi sizcə? Bu ticari formatların yaranması sözsüz ki, tək mən yox, bunu həm maliyyətçilər, həm iqtisadçılar bunu hesablayıblar və bunu bizim ölkə üçün uyğun birlikləri üçün artıq bunu məsləhət görüb və bu yönümdə artıq müəyyən güzəştlər də olunub. Məncə bunun bizim iqtisadiyyatımıza, bizim maliyyə dayanıqlığımıza heç bir təsiri olmaz. Bəs ümumiyyətlə, ölkəyə gətirilən avtomobillərin coğrafiyasını təhlil etsək, ən çox azərbaycanlılar hansı ölkənin avtomobillərini alırlar və niyə? Bizdə son illərə qədər Alman maşınlarına daha çox meyilli var idi, bu faktdır. Hətta günü bugün ölkəmizdə bəzi şəxslər var ki, 20 ilin Alman avtomobilin bəhbəhlə tərifləyirlər. Amma bu günləri əsasən mən əminliklə deyə bilərəm ki, əksəriyyət həm qiymət baxımından, həm dizayn baxımından artıq Çin avtomobillərinə meyilləniblər və bunun da nəticəsində ölkəmizdə aldıq. Belə deyərdim, 16 rəsmi Çin avtomobil dilleri mövcuddur. 16? Bəli, bəli. 16 markanın Azərbaycanda dilleri var. Bəli, bəli, 16 markanın rəsmi dilleri var. Bəs ümumi dünya avtomobil bazarında Çin ölkə olaraq böyük bazara sahibdir mi? Çin son illərə qədər, pandemiya dövrünə qədər Avropaya çıxışını təmin eləyə bilmirdi. Biz bilirdik ki, olaraq Avropaya çıxmağa cəhd eləyirdilər. Amma elektromobil istehsalında Çin danılmaz faktdır ki, artıq lider ölkələrdən biri və birincisidir. Və bugün Çin asanlıqla Avropanın bir çox ölkələrində satış həyata keçirilir. Azərbaycan bazarında qiymət rəyanaşı avtomobillərin dizaynı da birbaşa onların alışına təsirini göstərir.
Biz bilirik ki, avtomobil sektoru öz-özlüyündə yalnız avtomobil dealerlərindən deyil, həmçinin bir çox yan sənayelərin də driveridir. Məsələn, təmir sektoru var, məsələn, avtomobil hissələrinin satışı var. Ümumilikdə bu son qərar avtomobil sənayesinə ölkəmizdə necə təsir edəcəkdir? Hansı sektorlar daha da inkişaf edəcəklər? Bu son qərardan sonra ümumiyyətlə avtomobil sektorunun inkişafına böyük ümidlər var gələcəyə. Ümumiyyətlə avtomobilin bütün detalları bir zavodda istehsal olunmur və siz qeyd etdiyiniz kimi yan istehsallardan da asılıdır. Avtomobildə olan 20 minə yaxın detal olur və o detalların hər biri zavodda istehsal oluna bilmir və o kənardan müəyyən şirkətlərdən gəlir. Hətta avtomobilin mühərriyini götürsək, avtomobilin sürətlər qutusunu götürsək, yəni hamımızın yaxşı bələd olduğumuz avtomobilin oturacaqlarını götürsək, hər biri müxtəlif o yan istehsallardır və bunların da inkişafı əlbəttə ki, avtomobilin inkişafına təsiri var. Bildiyimiz kimi bizdə avtomobil sənayesi artıq start götürüb, müəyyən mərhələlərlə avtomobil yığımları bizdə var və ümid edirəm ki, həmən zavod rəhbərləri, həmən şirkət rəhbərləri yaxın dönəmlərdə avtomobilləri müəyyən detallarla, müəyyən ehtiyat hissələri ilə təmin etmək üçün o yönümdə də hansısa bir layihələr üzə çıxardacaqlar və o layihələr sözsüz ki, bizim bazarın avtomobil sektorunun inkişafına gətirib çıxardacaq. Avtomobillərin alqı-satqısında hansısa bir yeniliklər bizi gözləyir mi? Avtomobillərin alqı-satqısı ilə bağlı müəyyən dönəmlər... Əsasən də elektronlaşmadan söhbət edilir. Elektronlaşma sözsüz ki, vacib bir məsələdir. Bunun olması yaxşı olardı. Bu sənədləşmə prosesi biz bilirik ki, avtomobili alanda salondan müəyyən işlər üçün hansı aidiyyatı dövlət qurumlarına baş çəkməli oluruq və yaxud da ikinci əl avtomobillərdə Texas Motor məsələləri var. Bu məsələlər də yəqin ki, bizim də bir qurum olaraq təkliflərimiz olub və bu yönümdə məlumatım var, aidiyyatı qurumlarda da iş gedir. Yəqin ki, yaxın dönəmlərdə, sentyabra, oktyabra qədər hansısa bir biz yenilənmənin şahidi olacaq. Bir məsələ də diqqət etmək istəyirik. Biz bilirik ki, bu prosesdə avtomobillərin yenilənməsi prosesdir. Bir də utilizasiya problemi var. Çünki bir maşın artıq köhnəlifdir, istər fiziki cəhətdən, istər mənəvi cəhətdən bunun bir utilizasiya prosesi həyata keçirilməlidir. Bu necə olur? Dünya təcrübəsində bu necə həyata keçirilir? Dünya təcrübəsində biz utilizasiyanı araşdırdıq, baxdıq və bizimlə paralel Ekologiya və Təbii Sərvətlər Naziri ilə bu yönümdə iş gedir və bildiyiniz kimi artıq yaxın dönəmlərdə könüllü prinsipi əsasında utilizasiya proqramına start veriləcək və bununla bağlı Ekologiya Nazirliyindən də artıq məlumat verilib, mətbuatda da yetərincə məlumatlar gedib. Bizdə hal-hazırda müəyyən bir kiçik məbləğ əsasında olacaq və əsasən yaşı 20-dən 30-dan yuxarı avtomobillər ilk öncə nəzərdə tutulub və könüllü prinsipi əsasındadır. Yəni, məcburiyyət yoxdur. Sözsüz ki, dünya praktikasında da belədir, demokratik ölkələrin hər birində belədir. Bizdə də hal-hazırda ilkin mərhələdə, ilkin proseslərdə könüllü prinsipi əsasında avtomobili təhvir verib, onun əvəzində müəyyən bir ödəniş və yaxud da voucher almaqla biz onu həyata keçirəcəyik. Sonuncu sualımız, avtomobil almaq istəyən insanlara hansı tövsiyələriniz var? Avtomobil aldıqları zaman nəyə diqqət etmələri daha vacibdir? İlk öncə hər kəsə mən yaxşı, təzə avtomobil arzu edirəm və hər kəsə tövsiyəm odur ki, avtomobil alarkən ola bilər yeni avtomobilə müəyyən imkanlar çatması, müəyyən indiki şərtlərlə benzin avtomobili almaq istəyənlərdə mümkünat olmasın. Amma ikinci əl aldıqda mütləq şəkildə onu rəsmi dillərin servis mərkəzində onu test eləmək, yoxlatmaq, diaqnostikadan keçirmək mütləqdir, mütləq. Yəni, çox-çoxanə şəkildə maşın almayaq. Auksionlardan maşınlar alırıq, təəssüflər olsun. Onların 5-10% maksimum yaxşı çıxır. Qalanlarında biz problemləri görürük, göz önündədir, qəzalara səbəb olurlar. Ona görə mənim tövsiyəm ikinci əl avtomobil alanda rəsmi servisdə yoxladaq. Maksimum dərəcədə də bacaraq yeni avtomobil alaq. Çox sağ olun, çox minnətdarıq. Dəyməz, sağ olun. Hal-hazırda Azərbaycanın icbari sığorta bazarında bizi yeniliklər gözləyir. Bəs avtomobil sığortası və əmlak sığortasında problemlər aradan qaldırılıb mı?
İyun ayından daşınmaz əmlakın icbari sığortası elektronlaşdırılacaq. Artıq icbari sığorta bürosunun sistemi ilə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinin sistemi arasında inteqrasiya bitib. Bununla ölkədəki çıxarışlı evləri və onlardan hansının sığorta edilib edilmədiyini görmək mümkün olacaq. Mənzilini sığorta etməyənlər isə cərimələnəcək. Bu ilin sonuna kimi isə yaşıl kart istisna olmaqla digər bütün icbari sığortalar üzrə kağız müqavilələrdən imtina edilərək elektron müqaviləyə keçiləcək. Yaşıl kart ilə bağlı fərqli yeniliklər də var. Bu ilin əvvəlindən etibarən artıq yaşıl kart çərçivəsində beynəlxalq bazara Azərbaycanın sığorta şirkətləri çıxıblar və 3,5 milyon manata yaxın artıq sığorta ilə əlaqədar xidmət ixracatı həyata keçirilib və ilin sonuna qədər bu ixracat həcminin 10 milyon manata yaxınlaşacağı gözlənilir. Avtosuğorta problemlərinin həlli istiqamətində də müəyyən addımlar atılır. Belə ki, hazırda avtomobillərin icbari sığortasını 12 sığorta şirkəti həyata keçirir. Hər sığorta şirkəti orta hesabla icbari avtosuğortadan 1-2 milyon manat civarında mənfəət əldə edir. Ümumiyyətlə isə avtomobil sığortası bazarının mənfəətliyi 15-25 milyon manat civarındadır. Oktyabr ayında sığorta haqlarının yeni şəkildə hesablanması ilə əlaqədar nəzarət orqanı tərəfindən qəbul edilmiş qaydalar var. Digər tərəfdən noyabr ayında da zərərlərin birbaşa tənzimlənməsi ilə əlaqədar qəbul edilmiş qaydalar var. Bu, olduqca yüksək, inqilabi bir dəyişiklikdir və bu da aparılan sorğularda da müştəri məmnuniyyətinin artdığını və şikayətlərin azaldığını görürük. Çünki sığorta şirkətləri öz müştərilərinə yalnız xidmət göstərmiş olurlar və zərər qarşı tərəfdən alınır. Və zərərlərin birbaşa tənzimlənməsinin məmnuniyyəti bundan sonra da daha çox artıracağını gözləyirik. Qeyd edək ki, 2023-cü il yanvarın 1-ni Azərbaycanda sığorta şirkətlərinin aktivlərinin ümumi həcmi 1 milyard 455 milyon manat olub. Sığorta şirkətlərinin öhdəliklərinin həcmi isə 1 milyard 27 milyon manata yaxındır. Bu fikirlər İcbari Sığorta Bürosunun ümumilli lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibəti ilə media nümayəndələri üçün keçirdiyi təlim zamanı səslənib. Təlimin sonunda isə media nümayəndələrinə sertifikatlar təqdim olunub. Az maliyyə, kiçik büdcələrlə mükəmməl ideyaları həyata keçirmək mümkündür. Biz ilkin Manafovla işləmək vaxtıdır rubrikasında Azərbaycanda kiçik investisiya ilə biznes qurmuş şirkətlərin birində olduq. Ravit müəllim, salam. Salam verirəm sizə, Kim bəy. Biz bilirik ki, ölkəmizdə hal-hazırda sahibkarlığa maraq günü-gündən artır. Əsasən də gənclər az pulla necə biznes qurmaq sualına cavab axtarırlar. Çox doğru vurğuladınız. Həqiqətən də Azərbaycanda son zamanlarda biznesə, sahibkarlığa maraq böyüdü. Bu sevindirici haldır. Gənclər az büdcə ilə, belə deyək də, ümumiyyətlə çox kiçik büdcələrlə və yaxud büdcə olmadığı halda necə biznes qura bilərlər, bunu çox araşdırırlar. Və bununla bağlı bizə də müraciətlər edirlər, hansı ki, əlimizdə müəyyən qədər bir investisiya var, bunu necə dəyərləndirə bilərik və yaxud heç bir büdcəmiz yoxdur, hansı işləri görə bilərik. Lakin bunun fonunda biz bəzi şeyləri nəzərə almalıyıq və qeyd eləməliyik. Həqiqətən də kiçik büdcələrlə iş görmək mümkündür, amma bu işdən asılı olaraq dəyişə bilir və yaxud vəziyyətdən asılı olaraq dəyişə bilir, zamandan asılı olaraq dəyişə bilir. Misal üçün, əgər 5 il bundan qabaq internet üzərindən pul qazanmaq imkanı yox idisa, İndi Azərbaycan üçün deyirəm, bu böyük bir fürsətlər yaradıb Azərbaycanda. Hətta mənim tanıdığım onlarla şəxs heç bir investisiya yatırmadan sadəcə biliklər əldə edərək kifayət qədər yaxşı büdcələr əldə edirlər. Məsəl üçün, hansı yolla? Əsasən, hal-hazırda daha çox dünyada yayılan dropshipping modeli üzərindən, yəni Amazon üzərində, Shopify üzərində satışla məşğuldular. Onlar bir ölkədə öz məhsullarını alırlar, stoklamırlar belə, başqa bir saytlarda yerləşdirirlər. Satış gəldiyi halda bir kargo vasitəsilə. Və burada biznesin əlavə dəyəri harada yaranır? Məsələn, bir saytda olan məhsulu bəli, digər sayta qoymaqla əlavədən o satış əlavəsi, marja necə yaranır? Belə deyək, əslində siz də bunu yaxşı bilirsiniz ki, biznesin özündə iki istiqamət var. Satış etmək, sadəcə satış edirsiniz, dövriyə böyüdürsünüz. Bir də var dəyər yaratmaq. Çox doğru vurğuladınız ki, bu tipli bizneslərdə dəyər yaratmaq anlayışı biraz daha zəif olur. Bəzi
alətlərdən asılı oluruq, satış alətlərindən asılı oluruq. Deyək ki, bugün biz Amazon kimi, Shopify kimi böyük saytlardan asılı vəziyyətdəyiksə, bunun da özünün öz riskləri var. Lakin əsasən sizin sualınıza gəlsək ki, kiçik büdcələrlə ölkədə necə edə bilərik ki, bizneslər qura bilərik? Burada diqqət edilməsi məqamlar var. Bəzən elə bir işlərlə məşğul olunmaq istənilir. Bu, Azərbaycan şərtləri üçün biraz daha çətindir. Məsələn, o bazar yoxdur. Belə deyək, kosmetik məhsul istehsal eləmək istəyirik deyək. Burada əlbəttə ki, çox çətinliklə digər qlobal markalarla rəqabət apararsınız və yaxud avtomobil yağları istehsal eləmək istəyirik. Bu qlobal bazardır. Çox çətin bir bazardır. Amma biz nə etməliyik? Biz Azərbaycanın həqiqətən də dəyərlərinə köklənən, Azərbaycandan dünyaya sata biləcəyimiz, Azərbaycan daxilində sata biləcəyimiz məhsullar tapmalıyıq, onlara siz demişkən dəyər qatmalıyıq, onları markalaşdırmalıyıq və həm Azərbaycanda, həm də dünya bazarına bunu çıxartmalıyıq. Deyək ki, bir gənc çox az bir investisiyası var. Məsələn, 1000 manat bir pulu var. Bəli. Və istəyir ki, özünün artıq kiçik bir biznesini qursun və 1000 manatdan başlayaraq milyonluq bir biznesə sahib olsun. Bu zaman ona nə tövsiyə verərdiniz? Mən sizə əslində bu sualınızın cavabı olaraq özümüzü misal çəkmək istəyirəm. Bəli. Bizim bugün Türkiyədə bir istehsalımız var və biz bir çox ölkələrə satışlar edirik. Düzdür, sonradan bura yatırımlar olunub, amma bu işin başlanğıcı çox kiçik büdcələrlə başlayıb. Biz avtoparfüm və avtokosmetik sahədə bir boşluq tapmışıq. Orada çox kiçik büdcələrlə, çox az ədədlərlə testlər çıxartmışıq və belə deyək, 50 nöqtədə, 100 nöqtədə bunları test eləmişik, uğurlu alınıb. Uğurlu alındığını gördükdən sonra biz tədricən bura yatırımlar eləmişik. Bunun kimi çox sahələr var. Əgər çox az bir büdcə ilə biz fəaliyyət göstərmək istəyiriksə, biraz daha çox məhsul, mal, yəni istiqamətli deyil də xidmət istiqamətli işlərin üzərinə daha çox fokuslanmaq lazımdır. Çox hərəkət eləmək lazımdır ki, məhsula investisiya qoymadan bir müştəri üçün dəyər yaradılsın. Bəli, dəyər yaradılsın. Misal üçün, Azərbaycanda son illərdə düzdür, bu biraz yayılıb, amma interyer və eksteryer işləri ki, hansı ki, dizayn xidmətidir. Azərbaycanda bir inşaat sektoru yaxın 10 ildə də inkişaf eləyəcək. Bir də Azərbaycan evi sevən bir xalqdır. Bəli, biz evimizin daha gözəl olmasını istəyirik. Bəli, ev məsələləri olsun və yaxud böyük binalar olsun, projələr olsun. Burada çox az bir büdcələrlə, zamanla kifayət qədər yaxşı işlər ortaya qoymaq olur. Bəs bu ideyanı hardan tapmaq olar? Məsələn, siz bayaq dediniz ki, avtomobil parfümü, yüzlərlə belə kiçik sahələr var. Böyük ölkələrdə, böyük bazarlarda olan bizneslərin araşdırılması lazımdır. O qədər ideyalar çıxır ki, inanın ki. Amma əlbəttə ki, onu Azərbaycana uyğunlaşdırmaq şərti ilə. Adaptasiya mütləqdir. Çünki mütləq şəkildə hansı bir biznesi götürdüyümüz təqdirdə, kiçik biznesləri götürdüyümüz təqdirdə, onu biz daxili bazara adaptasiya eləmək. Belə bir termin var hətta, glokal, qlobal düşün, lokal hərəkət edə. Yəni, siz deyirsiniz ki, xaricdə olan bir qlobal bir ideyanı lokallaşdırıb, bəli, Azərbaycanlılaşdırıb, mükəmməl bir biznes qurmaq olar. Əlbəttə ki, onun yanında öz daxili məhsullarımızı, özümüzün bazara çıxarda biləcəyimiz məhsulları çıxardaraq. Sizə bir maraqlı bir misal çəkim. Azərbaycanda dəri məhsulları son zamanlarda kifayət qədər inkişaf eləyib. Bu portmanelər dediyimiz, qadınlar üçün, kişilər üçün və yaxud dəri belliklər dediyimiz və yaxud dəri ilə bağlı digər məhsullar olsun. Həqiqətən də elə atelyerlər var ki, kifayət qədər gözəl işlər çıxardırlar. Lakin bunu brendləşdirə bilmirlər. Bəzi bir-iki dənə brendləşdirənlər var, onlar da elə həmin dediyimiz kimi qlobal bazarlara baxırlar, oradan örnək götürürlər. Düşünürəm ki, bu istiqamətdə kifayət qədər ciddi işlər görmək mümkün. Bu həm də planlama ehtiyacı yaradır. Biz bilirik ki, istənilən ideya düzgün planlama olmadan həyata keçirə bilməz və biz bilirik ki, sizin biznes planlama sahəsində böyük bir təcrübəniz var. Biznes planın xüsusiyyəti odur ki, bir ideyamız varsa, o ideya ilə bağlı araşdırmadan tutmuş, marketing satışdan tutmuş, idarə etmədən tutmuş və sonda maliyyə proqnozlarına qədər ortaya çıxardır. Elastik olmalıdır biznes plan. Yəni, gedişatda... Biznes plan elastik olmalıdır. Maraqlı bir termindir. Onu biraz açıqlayabilirsiniz. Çox vacib bir mövzudur. Belə deyək, çox vaxt insanlar bunu yazırlar və yazandan sonra da
ancaq orada olanlara belə deyək tabe olaraq iş görmək istəyirlər. Bu özü bir yanlış bir yanaşmadır. Əslində isə gedişatda force major hallar baş verə bilər. Bir də force major hallar olmasa da belə dünya dəyişkəndir, prosedurlar dəyişkəndir. Texnologiya inkişaf eləyir, bazar inkişaf eləyir. Əgər keçmişdə bir başqa bir bazara, başqa bir ölkənin ticarət zonasına girmək üçün böyük pullar, böyük investisiyalar, marketing büdcələri gərəkliydisə, indi bu çox kiçik büdcələrlə istənilən ölkədə, istənilən toptancılara belə çıxmaq imkanları var. Bunu həm qlobal ticarət platformaları bizim üçün yaradıb, həm də ki, internetin üstünlüklərindən biz faydalanmalıyıq. Çox sağ olun, Cavid müəllim. İşlərinizə uğurlar arzulayırıq. Mən təşəkkür edirəm, İlkin bəy. Çox sağ olun, gəldiyiniz üçün. Bu günlərdə biznes icmasının müzakirə etdiyi əsas məsələlərdən biri də Türkiyənin Trendyol şirkəti ilə Azərbaycanın Paşa Holding şirkətinin birlikdə əməkdaşlıq müqaviləsinin imzalanmasıdır. Bu müqavilə ümumilikdə bazara necə təsir edəcək? Müasir biznes daim trendləri izləməli, dünya bazarında, dünyada qlobal şirkətlərin etdiyi yeniliklərdən xəbərdar olmalıdır. Bunun ən sadə üsullarından biri əlbəttə ki, belə şirkətlərlə paralel, birlikdə fəaliyyət göstərməkdir. Biz ümumilikdə Azərbaycanda onlayn, pərakəndə ticarəti təhlil etsək görərik ki, bu sahədə mövcud olan trendlərin bir çoxu xarici böyük şirkətlərdən götürülür. Başqa sözü desək, Azərbaycan bazarı onlayn ticarətdə doğru benchmarking etməli, doğru şirkətlərlə əməkdaşlıq edərək onların know-how-larını Azərbaycan bazarına tətbiq etməlidir. Ümumilikdə istər daşınma şirkətləri, istərsə də onlayn ticarət öz-özlüyündə bütöv bir sistem olaraq həyata keçirilir. Bu bir platformadır və əgər sən onlayn ticarətlə məşğulsansa, birmənalı şəkildə sənin IT sistemin və mükəmməl çatdırılma sistemin bir-birini tamamlamalıdır. Azərbaycanda bu proses Türkiyə ilə ciddi şəkildə birlikdə həyata keçirilir və Türk şirkətlərinin Azərbaycana göndərdikləri məhsulları təhlil etsək görərik ki, Azərbaycan pərakəndə ticarət bazarında Türk şirkətlərinin, Türk məhsullarının çox böyük payı var. Sözü gedən razılaşma əslində Azərbaycan pərakəndə ticarət bazarında yeni oyunçuları formalaşdıracaq. Həmçinin rəqabət mühitində yeni-yeni istiqamətlər meydana gələcək ki, bu istiqamətlərdən istifadə edərək daha sistemli, daha mükəmməl biznes qurmaq mümkündür. Əslində, istənilən yenilik doğru sahibkar üçün bir şansdır. Hal-hazırda müasir onlayn ticarətçi yalnız internet üzərində məhsulların satışı ilə deyil, həmçinin ambar logistik xidmətləri, həmçinin düzgün kargo, düzgün çatdırılma prosesini təşkil etməklə daha mükəmməl bizneslər həyata keçirə bilər. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır, növbəti həftə görüşərik.